İyulun 15-də saat 14:15 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Zərkət kəndi ərazisində yerləşən mövqelərdən Azərbaycan ordusunun Kəlbəcər rayonunun yuxarı ayrım kəndi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə qarşı tərəfin susdurulması məqsədi ilə cavab atəşi açılıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur.